Baş sponsor Hell. Xüsusi sponsor Norm Cement. Sponsor Baku Holiday Travel. Partnör İde Parfümeri. Vay vay. Az kurt kamı tunla. Yani beni terbiyesin ama. Vay. Haşol. Haşol. Haşol ne? Lan dur diye dur canını ölçer. Senin lopası olsun. Dur hadi nesli nesli. Bir terbiye de ne güne kalmışık ya. Gelin bize diş atır. Gelin bize tırmak atır. Gör ne gün. Ay anan ölsün. Az şir evden gitti de ki şir okşu sana. Ay vay vay. Az gör ne güne koyayım. Zenin olmasan zenin. Zeynil! Zeynil! Vay vay vay! Ekatına zeh vurduğunu dedin kızım, Kudurovka kıza iyiye kudur. Az Kadir, az Kadir kimdaz ben ona zeng edemez. O kudutmaram ben. Vızım attım, özü yıktı. Öte telefonda sındırdım onu. Neden sındırdın aynen? Sen canı tek kremedin. Az yok ey, telefonu dördüncü kudoktan sonra götürdüm. Sen canısın. Neden? Ekatına sındırmayıp sen ha, sınıf sınıf eliyip seni. Evet, ezan ağzımdan çıkanı dedim. Dedim kozum kodurum tez durma gel kendi. He. Yaxşı elədin. Gör bunu nə günə qoy. Nə bunu? Nə qurusun gör uşağı nə günə qoy. Ay dada mənim evdəki qoşalülüyə gücüm çatmır. Bəlkə onu qoyasan pəncərənin ağzına mən də tətiyi çəkib dang arvadı vurum öldürür. Doğrudan deyirsən. Heç otur yerində ye. Ay pısmış top. Sənin tüfəngə gücün çatır. Qoyum tüfəngi çünür atasan uçub gedəsən o biri kəndə düşəsən. Bəsdir də. Dədən düz deyir. Dədə qulaq as. Dədən nə deyir düzdür? Ben o kutkanı girim öldüm soğuktan. Gel elime paltar kinde bırakacağına. Yaxşı kışkın aşağı üstüne. Ya, hürmür gel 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 dizinde götürün gel. Hayır uşaklara göndersem şahmanı verirler şahmanı. Hadi göndereceğim şahmanı. Gör gelin lan. Kime? Hadi. Hadi hemen oldu yedi göresen bunu neyse sizin gel. Bıçak geldi gel. Haşol haşol. Qədir, ay Qədir. Nərbala deyir mənim qızım qudurub. Mənim qızım görən bunları nə edib ki? Qələsən, quzuğan olardı bildin. Bir telefonla danışıram, başa düşmürəm nə deyir. Bunda bu köhnə telefondan da bu Ericsson yoxdur. 1018. Onda detalı xarab olub bu eşidən yeri. Aparırlar usta bu detalı tapa bilmir, düzəltdirə bilmirlər. Başa düşmürəm nə deyir. Xışıldır səs orada. Amma Nazənin bütün günahlar səndədir. Mən 20 ildə onu evimə buraxmırdım. Bak, bu ne da? Ne oldu bak, kızım kudurup değilsen nerede? Bu ne da? Bak da, bak. Bak bir dakika. Ne oldu başım? Ne oldu da? Gelir benim. Özür isteyelim döne döne. Sizin kızınız kudurup bana beni diş atır. Kaynanasına zırmak atır. Bu balanıza tepi atır. Aa, ola bilmem. Neden iyiye, derdimizi kime diye. Ne dalışın var kadın? Aa, çeyri pandoru. Mənə bax ha, qızım sənə təpi atır. Hə, Qədir ata, nə tər vurubsa yeri hələ də ağrıyır. İnanmırsan açım göstərim. Soyunum nədir? Hə, bura onu soyunmaqda otur. Hara mənim qızım? İçəndə. Ay, göstər qızım. Ehtiyatlı olun.
Ey tutun girin. Tırmak atır. Ne de? Melisa. Hürküt mü? Kızım. Hürküt mü? Ha tırmak atır. Ne diyen? Tullanan üstümüze diyen. Gel az gel gel içeri tullanacak. Yavaş yavaş yavaş. Gelmedim. Ayakları Roberto Carlos gibi geldi dana 6 metre. Kaça kaça geldi ayağının çölüyle. Ne tel tepik koyduysa balanaza. Balanaz bu pencereden çıktı. Gölde uça uça girdi öbür otağın penceresinden. İki konuk emi fırlandı. Hayatın çöl kapısı yoktu. Oradan pramoy deviyatka düştü çöle. Kol oldu. Niye kol? Abi kızımı kınamıyorum ya, bu balonaza bakanda adam tepi vurmak istiyor. He, diyelim ki gelende pazarlık elemişsiniz dedim yetineyim. Siz ne abursuz adamlarsınız he? He? İnsanlar abur haya yakışı şey diye. Biz burada dava kırgınla gelmişiz. Siz de deyirsiniz ki pazarlık elemişiz. Ay neri, bu saniye hele deyir hıy. Az düz deyir de, insanda abur haya yakışı şeydi. Ne deyir ki? Atayın da benim kızıma ne olur be, bu ne hareketler deriz, ne olur be buna? Gelir benim, ben hardan bilimi, sen doğmuşsan, sen de bölgülmüşsün. Uşak sözü ben ne bileyim? Ya kim doğu be? He. Aa kızım, ne olur be buna? Kızım sana ne olur? Kadir, vallahi beni kınama. Kızın hareketleri, kuduzluk alametleridir. Kuduzluk? Anar, bana kızımı yetiştirip. O iti bilmirem, gelir benim. Ama bir ağları Radıl'la oynuyordum. Radıl kim de? İtimizin adı sana, Kadir Mellim. İtimize Radıl adı koymuşsun. He, ben koymuşum. Danışım Talif'tesin. Demeyin Kadir Mellim. Maçat, maçatı geç. Geç. Öyle söyleme. Üzülürsün. Demeyin Kadir Mellim. Bir de Şamami'yle evlendim. Bizim 17'nin uşağımız olmadı. Ben de ehd eləmişdim ki uşağımız olsa rəhmətli dedəmin adını qoyacağım. Daha gördüm oğlumun 16 ildən sonra itə götürdüm dedəmin adını qoydum. Ondan elə 6 ay sonra bu balaca doğuldu. Balanaz. Hələ elə də dəyişmədim qaldı itin adı Rağıl. Rağıl ha? Yəni. Deyəsə mən kızımda quduzluq əlamətləri var ha? Hey, onlar kızım bile. Qudurub ha? Hə, bir dəqiqə. Mənim kızım harınlanıb qudurmuydu. Bəli. Onu itdişdi. Ona görə bu qudurub. Hə. Hani o atonun adını qoyduğun it? Hə? Atonun adını qoyacaqdıq ha dədəm. O iti sənə qatırsan. Səni də itə. Gəlin. Gəlin. İsti kebab, isti fatir, duxun çatır yenə gətin, yin, yin, yin. Köşa! Köşa! Ay köşa! Da! Basmatri, basmatri kebab! Oy, spasibo! Sizin yazıkla deyəndə şaşırır. Oy, spasibo, çim, spasibo! Ay, nuşi can, nuşi, köşa! У нас здесь папынны слово, есть папынны. Говорит, что kebab, kebab, Açın çaşlık pişirmişim sen için. Ne söylüyor, ne söylüyor? Spasibo, radnoy, spasibo. Dayı bok tibia, zarar. Neydi tuşan, kaşık? Da. Ay kız tez edin, kimse gelecek. Da. Kulak az. Köşem, gel tez pazar yiyey. O hırda boyunuz var, benim kardeşim. O hatan yojik. Gelip eliyer sen canın. Ne işte gelsinler de, konağı da onlar da gitsin. Ha şimdi pakuş etelesi ne? Yok. Bir tüke vereceğim, sürden sümüden yiyecek. İntihası gelip oturacak solun başında. Başlayacak ki bu günleri papa görmedi. Ne bileyim o günleri mam görmedi. Başlayacak ancak kankarasını salmağa. O pravda. Hangi vot? Kapı dövüyor. Sakin, sakin. Eşlisiz, kebapları yıkışacak diye hiç ne yoktu.
Ay bala. Açmırıq. Ay bala, bəlkə evdə yoxdur. Gör çıxa gedən an qurban. Gör. Yox, saymam evdə yoxdur. Tüstüyə bax, ayıtdan çıxan tüstüyə. Oturub kebab çəkir. Bunu mənə tanıtdırma. Gəlin. Ayaq ol. Bəlkə ocaq tüstüsüdür. Ocaq, ayımın kebab deyə bax, atə niyə gəlir? Kebap pişirmişsiniz mi? Ben de bilim ki iyiydi, tüstüdü nedir? Kebap pişirmişsiniz. He, pişirmişsiniz. Pişirir de, özüne göre pişirir de. Ama sen düz değil sana. He. Bir de sana kebap pişirmemişim. Bir defa Saskia kebap pişirmişim sana. Onda da utanıp yere girdim benim ama. Utanıp yere girdim. Anan kurban, niye utanırsan utanma. O Saskia da özü de bir ucuz şey değil ki. Kilosu 11 manatdır. Bakma da, et ara Saskia da. Murat, aç! Kimdi? Aç kapını. Kimdir, de adımı de. Aç görersen kimdir. Sesin tanış gelir. Çömse kuyruk sen sen. Kardeşimdir Kaşkay. He gel ön. Gel gel kardeşim. Gel gel. Gel prakadi te prakadi zdraste zdraste. Ma. Senin nagalarımın altında ölüm çek, mama. Çek çek çek. Hoş gelmişsin mama çek. Bak. Bu ev, bu eşik. Etat zimle, hamsi kurban olsun sen. Bırak hadi. Bir dakika diyeyim. Kapını bayağıdan niye açmırsan? Heh. Kebap pişirir sana ait de. Kebap nedir mama? Kebap, kebap, kebap. Kebap nedir yani? Şaşılık. Kebap ne de? Kebap nedir? Kebap da bana iyi gelir. Üstüsü etin iyi. Ay vay. Gör ne anan işte kavar etmiyem. Aa, benim pulum var et almağa, kebap pişirmeye. Ben ahırıncı defa et kebabını mama. Son zengde girmişim o vaxt. Doğru. Bu ne tüstüdür böyle ha? Nedir bu? Ha, işte kebaptır da. Kebap. Şeydi, badımcan kebabı. Badımcan kebabı. Eti gelir axı. Etli badımcandır da, irilerindendir. Doğru. Bırak hadi eti, bırak hadi eti. Hay anam anam, anam nalim. Çok sevinir. Anam nalim, ezdraşti, ezdraşti. Salam, salam. Kaynanamdır, tanıştınız mamadır, yoldaşımdır. Bu da şombabaşdır. Kardeşim. Ayıp diye ya. Oo. Kaşkay, kaşkay. Abala, ben demirdin ki kardeşin kebap pişirir, bu badımcan pişirir ki. Yox, ati gəlir, mən düz deyirəm, ləsə belə belə. Elə yaxşı elə mən ət alıb gətirmişəm, kebap pişirək yiyək. Hə, mama, ət almış. Spasiva, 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 mat, mat. Mat, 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 mat. Qulaq az, xırda buyunuz. İndi mama yaşlı adamdır, bilməz. Birdən bu ət oğurluq olar, mən cəhənnəm. Kaynanamı tutup basarlar içeri, yoldaşımı tutup basarlar, yabır olar o ha. Rahat olma. Abala sen ne danışırsan? Özüm halal pulumla almışam bu eti. He, kebap pişiresiydi. Ana yanda, beni boğazımdan getmedi. Dedim gidip oğlanlarımla, kudamla bir yerde yiyeyim. Gələ bunları qov. Niçivo, niçivo, ver, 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 ver. Hazır. Mənə bax. Ha. Qazanı gətir, qoy bura. Ha. Burdan eləyək də. Yo, yo, narahat olma, qoy mən də əziyyət çəkim də. Özüm eləyərəm. Yaxşı, gələ, bu axırıncı sistir. Bunlar sonra gəlir. Gələ bunu. Ver, ver, gəlmə, gəlmə, sən ora bax. Yox, bur, gəl, gəl, yaxşı, yiyəyim. Yaxşı, gəlirəm, gəlirəm. Gəl, İşə düşmüşdüm sənlə sana. Vay, deyirəm ki, mən bilseydim ki, bu xırdaboyunuz özü ilə ət gətirəcək, mən öz ətimi heç xərəb eləməzdim. Qabaqda Noruz bayramı gəl, pişirərdim də. Gəldim. Uf, uf, uf. Kebabdır, kebab. Bir dəqiqə deyəm. Bu qədər ət niyə burda? Çoxlu ət, hə? Biz bu qədər ət almamışdıq axı. Тимон, почему ком, скажи. Скажу, скажу. Я хочу... Мам, мен Etiraf eləmək istəyirəm. Etiraf lazım deyil oğul. Halal zəhmətlə alınan yemək bərəkətli olur. Hə. Deyən də, qoy etiraf eləsin. Da, mama pravilinə qavar et. Halal zəhmətlə qazanılan yemək həmişə bərəkətli olur, mam. Nuş olsun. Ha. Thank you.
Mənə bax, biz nə vaxtdan ki bir kəf gəzirik? Bir kəf gəzərəm də, o boyda villa tikmişik 5 mərtəbə. Dəmir cümlətanı bir dənə ayaq yolu qoymuşuq. Ev yiyəsi də məni öldürür ki, davay indi hər mərtəbədə birindik. Pulum da yoxdur, dəmir cümlətanı 1 manat 60 qəpik pulum var. Mənə bax, bəlkə edirəm adama bir dənə helala. O pula hel düşür. Heç düşmür, 80 qəpikdir. Doğrudan? Hə, Macaristandan gəlir, hey, özü də nə? Avropa malı. Gələ. Bəh, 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 hanı oğlum? Dibimdədir. Gedə bir qaçır. Gedəy bir qaçır. Bəh, bəh, bəh. Nə gözəl oldu. Baş sponsor Hell. Eşitdirsən məni? Teymuraz. Da. Səni bilsən niyə bura gətirdim? Fəkim o? Buna baba nə olurum simetləri? Əsr keyfiyyətli simetlərdir. Deyirəm gəl ağıl işlə deyil. Bir növrəni qoyaq, suvu yax bir dənə gecə imarət dikək. Hə, ev. Hamını yığaq bizə, mamanı, lap qaynanamızı da gətirək. Hamımız mehriban yaşayaq da. Deyirəm dünyanın işini bilmək olmaz da. Bugün varıq sabah yoxuq. Doğrudan qabarışan, əmənə bax. Sən bugün varsan sabah yoxsan, mən sabah da varam. Bildin, xırda buyurun. Olar. Olar, eşidirsən, bu norm sementi ideyası qəşəngdir. Ev tikə bilərik. İntihası gəl bir dənə ev tikənə kimi, iki dənə dom tikək, iki dənə. Birində elə bil ki, mən qalım, arvadım qalsın, qaynatam, qaynanam qalsın. Birində də sənin maman qalsın, yoldaşın qalsın, belə də yıxışın qalın orda. Sövdü ki, mamanı göndərdin ha bizə ya. Mama, sən nə səhsən? Mama səni çox istəyir də, xatan yox. Yaxşı, sadə istəyir də. Yox, məni qaynanam daha çox istəyir, bizdə qalsınlar. Bizdə da. Qalsınlar. Купим, купим. Дайте, пожалуйста, сементы норму. Хсуси спонсор Норм Семент. Biz ona nə cavab verəcəyik? Yeri, yeri, arzuma yeri. Nə deyirsin? Yeri, yeri, qulaq asə. Bu, zin girmiş adamlar kimi öz-özmə nə danışırsan? Nə oğlum, nədir dərdin? Öz-özmə danışmıram, hə? Hə? Sahil müəllim gəlib görsə ki, o evini su basıb. Hə? Dədəmizi yandıracaq. Ki yandırsın da, xalxın evini su basıb. Neynəməlidir, bəyəm, neynəməlidir? Sənə nə var? Sənə dədən yoxdur axı. Mənə dədəm sağ deyə. Ki tez elə, ye. Su bastı o bir otaqları, yeri. Vay, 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 vay. Yeri, vedrələri götür. Ver onu mənə tez. Ver vedrəni mənə. Da. Хорошо. Да, вы уже подъезжаете? Гелишсиз? Хардасыз? А, яқындасыз? Да. Хорошо, берик мелим, хорошо. Мен уже чатмышам, да. Вот мен бурдаям, да. Я гёзлейрем сизи, жду вас, берик мелим, да. Хорошо, келин, да. Я здесь, гёзлеячем сизи. Ну хорошо, хорошо. Sağ olun, ya tuşa çılıyor, sağ olun. Arzuman, tez elə, Arzuman! Tez elə, bir yabır olduk, evə çıxı su bastı, tez elə! Gel eləyəm, de mənim iyi yazıb canım, beni! Ой, слушай! Слушай, подождите, сволочлар! Что здесь случилось? Я гюзельди, гесельди, ширинди. Здравствуй, Мария Ханова. Здравствуй, слушай, здравствуй. Что здесь случилось? Ты мне скажи, что случилось? Случилось, ты мне скажи, надо мне идти. Слушай, мы говорим, что мяло бурдаха, мяло. Ха, Мария Ханова, Аллах өленнер бізі рахмет елесін, елі білгенен ки еве бір балаза су сосып. Слушай, какой сызы бы? Сіз сахардан бурда ведро-ведро су дашығыр сызы. Надеюсь, дедер, я тужин дейді, да? Мария Ханова, эвде тұрба паттыйым, эве су басын. Ой, что вы говорите? Birazdan Berik müəllim gələcəyə, vəş to qəvarici. Berik müəllim kim deyək? Sahil müəllim də. Votulq bridot, su çox basıb. Su çox basıb deyəndə ki, Maria xanım, siz Titanik kinosuna baxmısınız? Da, da, baxmışam. Orada oğlan olur, Jack. Da, da, olur, da. Qızın da adı Raziyə. Suşi, kakoy Raziyə? Roza. Roza. O Jack Roza'nı aparır, aşağıda maşına minirlər. Da. Qız bir dənə axırda belə beş göstərisi düşdürür, orada belə.
Да, ну что? Подходен еле ди. Ай, шөйбә ди. Бахтыбыз ди безнең. Титаник кем сүтүмен батызыгы бу эвдегә, су içində. Ой, су içində. Кечен мен кеби кечем içәри бахымда бер дәнә штотам су чыйлар. Мария ханым, үзә билерсез. Ой, слушай, и су о кадәр чок дулып ки, мен бугуларам. Мария кеби турла бой бермилди. Ха. Ой, ужас. Хари. Salam Maria xanım. Oy, zdrasti, Birik müəllim, zdrasti. Salam mələkim. Eşitdim, ev hazırdır, baxa bilərik. Oy, Birik müəllim, bilirsiniz, sizin gözünüz var da, bu mən qorxuram ki, siz evi girərsiniz, evi gözə gətirərsiniz də, bu. Bəlkə sonra baxasınız da, mənim bu cüdə. Mənim gözüm də var, o demək ki, evimə baxmamalıyam. Yox, Salim müəllim, bugün pazar günü deyək. Biz də pazar günü evdəkiləri götürürük, aparırıq rayonda dincəlməyə, hə? Ay qardaş, bir saatı gecə düşür, siz nə vaxt rayona gəlirsiniz? Həm də bu bazar gündür, axı, birinci gündür. Birinci. Çeyrek müəllim. Suşi, kıkı çeyrek be. Birik müəllim, birik. Birik müəllim. Da. Temboli bu günleri birinci gündü. Bugün ağır gündü. Dedin sabah gelersiz. Şey, ne ağır, ne yüngül. Ben böyle inancılara inanmam. Esas işin keyfiyyatı olmalıdır. Ben yadınızı sevdirmiştim, su trubalarını çekmemiş. Düzürsüz kamazın altına, keçir. Eğer kırılmasa getirip uğraştırırsınız. El elədik. He, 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 el elədik. Biz de turbaları düzdük, kamaz geldi keçdi üstündən. Ne da çekil kimi oldu turbalar? He, laf yaxşı. Çekilin meyve bakmalıyam. Yok, yok. Sonra bakarsınız da. Ne, niye girdi çayrı? Maria xanım, sahil müəllimin evi yıxıldı. Slušay, kakoy sahil müəllimin evi yıxıldı? Sizin eviniz yıxıldı? Bir de sakit olun. Da. Sesi gelmir, boğuldu deyəsən. Да, да, ты, по-моему, правильно говоришь. Правильно говоришь, Ольма. Мария Ханна, вы не дали бля? Берег мелим, я извиняюсь, берег мелим. Йо, эла, эла, чух пеэндим. Изустами лазым дыр. Не ты, я не пеэндим. Да, не, сіз бізден мәзеленірсіз. А не мәзеленми? Qonaq otağındakı basen su üçün xoşuma gəldi. Əla, gələrsiniz şirkətə pulun qalanını verərəm. Xoşu da sizə əcəb verik müəllim, sağ olun, sağ olun. Əsas ev yiyəsidir, müştəri razı qaldısa və salam. Suşu, sən indi nə deyirsən, biz bütün otaqları su ilə dolduraq? Hə, Maria xanım, qapını möhkəm bağlayaq gedək, onsuz da o su axacaq, dolacaq öbür otaqlara da. Da? Hə, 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 Uşaq edin, dost edin mənə Baş açıq, ayaq yalın, gəzərdik bağları Ah, niyə, nə üçün, bəs beləydin sən bugün Ah, niyə, nə üçün, tuta bilmədim əlləri Nə gözəlsən, nə qəşəngsən Bu axşam sən əziz dost Ah, nə gözəlsən, nə qəşəngsən Bu axşam sən əziz dost Əziz dost Çox sağ olun, çox sağ olun Hər vaxtınız xeyir olsun, çox hörmətli və dəyəli tamaşaçılarımız. Hər zaman olduğu kimi yenə də bugün mən Qəndirə Şəhmət qızının təqdimatında Səbət TV kanalında Xoruz Balı Reality Talk Show verişi efirdədir. Dəyəli tamaşaçılarımız, istərdim vaxt itirmədən qonaqlarımı Kirmitcənə dəvət edəyim, gələ oturalar. Amma məndən qabağa oturur, mən neyiniyim? Təqdimat edəmək istəyirəm. Kanalizasiyanın işçisi Ağam Aliyev. Ağam Ali, xoş gəlmişsiniz. Növbəti qonağım istərdim təqdim etmək dəyərli tamaşaçılarımız. Bildiyiniz kimi bu qonaqlar mənə çox doğmadı, çox əzizdir. Həmişə olduğu kimi şair, publisist, razborşik. Həmişə mənə zəng gələndə telefonumda şəkil şirin qəmli səs gəlir. Buyurun, bay şirin. Drastviti, drastviti. Mən hamını salamlayıram. Hamın gecəsi xeyri olsun. Amma Qəndir xan, mən bayaq sizdən bir dənə aşıbqa tutdum. Nə aşıbqa day Allah? Belliş başlamamızdan əvvəl mən sual verdim ki, belliş təxmini neçə dəqiqəyə başlayar? Sən mənə dedin ki, bir dəqiqəyə.
Ama veriliş bir dakika 10 saniyeden sonra başladı. Ha, yani siz sözünüzün üstünde dayanmadınız. Yani sözü ve atfisat dövürsen sen. Mesela için bu nekliyat vasitelerinden ben bu avtobusu prizavat elemirəm. Prizavat. Prizavat elemirəm. Ama metroya uvajenimiz var. Çünkü metro sözünün üstünde dayanan nekliyatdır. Mesela için mindiğin din növbəti stansiya Əhmədli, deməli Əhmədliyə gedir. Neftçilər deməli neftçilərə gedir. Başa düşdün? Ya bu belə nəqliyyatdır. Yəni çalış sən də sözümü üstündə deyən. Çalış atdan qalın tutmayın. Ay sağ ol, atdan qalın ki. Bəli. Növbəti qonağımı istərdim təqdim edək, dəyərli tamaşaçılar. Heç kim yersiz deyil qəzetinin baş redaktoru. Kinoloq, tənqidçi, öz əlab zırından tənqidçidir. Bilmirəm, nətər başaracağım ondan. Doktor uzman Qılman gəlir. Gəl görək, ay doktor, gəl. Sabahınız xeyir olsun. Hoş geldin. Günlük çeyli gelmişsin. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Salamlayıram sizi. Deyin ki gülə gül yalaşsın elə. Deyil, musiqiçilerimiz salamlayıram. Gəlin axan, mən sizin verişinizde heç vaxt əli boş gəlməmişəm. Ay, nə gözəl. He, bunu da elə mən sizin için geçmişəm. Buyurun. Ay, nə gözəl, nə gözəl. He, çok gözəl gününüz olsun. Gəlin axan. Deyin, var olsun əlləriniz. Başında gülə gül verilməz. Gəlin axan, mən... Gülə gül yaraşır. Gülə gül yaraşır. Üzr istəyirəm de, mən bir kəlmə ola bilən söz deyim sabah. Bu batırıya gəldim, bu... Çok hak edelim. Geçin şikayet istedim, geçin. Yok, batır da adam, seher seher adamın bütün ehval ruhiyası. Gelin Rekhan. Valla, böyle buyurun. Çok hak edelim öz adımdan, şəxsən buyurun, bizim... Buyurun, buyurun. ...öydəkilerin adından, ailemiz buyurun. Adından. Bu verilişinizin vaxtı ne olar deyişin. Mən özüm uzman adamım, biləm ki bu seheri yoxun 4-5 arası yuxunun en şirin vaxtıdır. O da gəlib olur biz burada, çok hak edelim. Keçin de mən sizin kanalda bir verilişe bakıram. Gün orta 12-də. Görürüm 18 plus kino gedir. Pis pis. Mars Murs'dan day adamın kulağı deyilir. Vay vay vay. Olmaz ki ya. Bu verilişi keçirdik saat 12'ye. O gün orta 12'deki bu keçirdik saat 4'e de bu. Dayan dayan de. Olmaz. Ona göre ki tamaşaçılar uca gözleri öğrenip de saat 4'te bakmalı verilişe. Gelin kim bakır sizin bu verilişi seyri yok ona. Gece 4'te verilişe bu ahraniklerden başka bir adam bakmaz. Ay. Kim bakar? Bir başka konak çağırın, bir adam çağırın. Öldü ki yuxsuzdur. Bu da batır eymeyi. Nedir de bu? Haradan de bu? Hiç şikayet edin, hiç şikayet edin. Verişin baktım, değişmek olmaz. Olmam müəllim, değişmek olmaz. Siz de biraz az danışın, daha ne olur? İyi danışırsınız, iyi danışırsınız. Buyurun. Sponsorumuzdan danışmak istedim. Sponsorumuz həyatımızda yegana xanımdır, yegana xaladır. Həmişə bizə süt qatıq gətirir. Əgər qatıq süt almaq istəsələr, həyatımıza hər gün gələrlər saat 8-də. Yegana xanım süt qatığı çox dadlıdır. Özdəki payda verir üstündə. Çox üzr istəyirəm Qənirə xanım. Zəng elədiniz, saydınız, dəvət elədiniz, verirsiniz, minnətdaram. Mən sadəcə olaraq çağıranda, o adına çağırdınız ki, televiziyanın kanalizasiyası tutulub. Gəldim, gördüm ki, əməli başlı verilişinizə çağırmışsınız. Bu nə məsələdir? Siz ya mənimlə məzələnirsiniz burada, ya da ki, sizin başınız çatmır, incimin məndən. Buyur. Bu mümkün deyil. Valla, sizin ağzınızın payını mən verərdim. Ancaq ona görə ağzınızın payını verə bilmirəm ki, maşınımız yoxdur, gedəndə siz mənə aparacaqsınız. Bir dəqiqə deyən, sən hörmətsiz edirsən, ha, Qəndirə xanıma. Başlıq satmır, gicdir, yəni... Məni çağırıb, yəni qonaq çağırıb da səni, yəni sənə sayıb da bu insan. Qonaq çağırıb. Yəni başımız gicdir, dəlidir, yəni belə söhbətlər eləmir. Mən istəyirəm elə bu moment tetradıma yazdığım şeiri deyim, qəzəli deyim ki, bir sakitçilik olsun. Hə, buyurun. Gözəl olar, çox buyurun. Buyurun. Qıfıldadın geçsin. Sənlə çıxandan sonra biz kimi söhbət edəcəyik, yoxsa bura gələn qonaqlara hörmət elə. Bu bismillah, bu üzün oynatıyorum. Həll eləyərik gələndə fənə narahat olmayın. Həll eləyərik deyirsən, eləmirsən də. Bir daha bunun problemini həll elə də. Mən hər çıxıb şey deyəndə narahatçılıq eləyir orada. Mənə də xoş gəlmir axı. Bu şeirin, qəzəlin adı Məni qınama başıma dönüm. Məni qınama başıma dönüm. Adı belə deyib. Deyib, qonşumuzda bir kişi var, yanvar, fevral yerişi var. Güləndə əlini tutur ağzına, nazlı-nazlı gülüşü var. Yəni gülür, nazlı-nazlı gülüşü var. Kocunlu şalvar giyinir, interesli duruşu var. Deyəsən yoluna azıbdır. Məni qınama, başıma dönüm. Kişi tanıyıram ki, işləmir, heç işləmək də istəmir. Arvad işləyir, qazanır, bu isə yiyir yağlı xəmir. Belə olan halda qardaşım, arvad evdə verir əmir. Yəni, arvad... Əmir edir də, başa düşdün, yəni arabada uzaq gəlir. Kişi balkona paltar asır, deyəsən evdə yer dəyişib, məni qınama, başıma dönüb. Yəni ki, arabada asmalı da paltarı, başa düşdünüz? Bəli. Heç kim mənə qulaq asmır bayaqdan, mən nə deyirəm, hə? Fikrimiz başqa yerdə deyirsən. Yo, hörmətsiz yerisiniz mənə qarşı. Məni qınama, başıma dönüb. Qutardı şey. Nə lazımdır, əzət tamar lazımdır. Telefon zəngimiz var, zəhmət olmasa görün bir tamaşaçı zəng edir. Buyurun, alo. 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 Salam aleyküm.
Salam aleyküm, salam aleyküm. Buyurun kardeş. Çok xahiş elə, mırtlaşıb eləməyin. Konkret sualınızı verin. Xanım, sualım qılman həkimədir. Həkim qızdırmadan yanıram. Aha. Hə, deməli evdə pensilin var. Bəli. Antibiotik var. Hə. Amma bir dənə şpris yoxdur. Halım da yoxdur ki, düşmalım. Nə məsləhət görürsün, ağayrım? Şpris yoxdursa, biz həmsiz nə edə bilərsiniz? Alo. Hə, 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 hə. Bu öydə bu tortun üstünə krem vırırlar, belə şpris kimi. Aha. Ondan var uzdur. Doktor, ondan var ya. Bu, prosto bu onun ucu kütdü axı. Onuzu yontuyun da onuzu neylesin yont. Ya da belirleyin. Olmaz he o düzdür. Şey eləyin. O size iğneler yazıblar ha. Çoxlu ne kadar yazıblar ha. Aha. Onları kırın başın kırın. Olan hamısını tökün bir de istekana karıştırın için. Bildiniz ne de her ehtimala karşı üstünden de bir de çereke kitabında kızdırma duası var. Bir tane de o da okuyun girin görüze. Bu elə bir ki inqilab eləyə bilər ki biz bununla. Bir dənə bu problemin məhə yox deyir. Doktor deyirsiniz qızdırmanı salar. Bəli, bə bundan qabaq dedə babalar nətər eləyir. Hə, bir də sualım. Alo. Belə xanımın kontrol qutardı. Bir də yığın da o adamda. Məndə də bir tərəfində qutarıq da yoxdur. Başa bir üstünə var Qəndirə xanım. Mən belə səviyyəsiz veriliş heç yerdə görməmişim. İncimiyim məndən. Mövzunuz da, nə bilim, qonaqlarınız falan, oyan-buyan, aparıcılığınız, hamısı sıfır, üzr istəyirəm, mən veriş tərk edirəm. Qardaş, bir dəqiqə qulaq as, çox acilim. Sən üzüm masada o tərəfə getməyəsən. Gedirəm. Mən də çürdəsəm. Mən də yolda çürdəsəm. Mən də çürdəsəm. Qardaş, min dəfə səhət imişəm ki, mın xodun al, o yerin dəyək, yekə damsın. Mən hörmətdə adamam, həkim ol, nədir bu? Nə deməkdir bu? Yorulurəm. Dəyərli tamaşaçılarımız, verişimizin bitməyini 40 dəqiqə qalıb. Qonaqlarımız da belə getdi. Mən neyiniyim, dağında sabahlar eyni vaxtda, eyni dəqiqədə Səbət TV kanalında Xoruz Banu Riyatı Talk Show verişində yenə mə Qəndirə Şəmmət qızı təqdimatında verişimiz olacaq. İzləməyi unutmayın. Sən məni bu söhbətlərə qatmadan, mənə bura nəyə gətirmişsən? Şeri, nəyə gətirmişəm bu Baku Holiday Travel-ə ki, sən belə söhbətlərdə yaxşısan da alış-verişdə. Bir də mənə üçün yaya, Türkiyə tur paket alasan. Yaya tur paket? Hə. Otur ala, əlimdə dön. Salam verək. Xanım, salam. Mənə tanıdınız da, Şirinə. Xeyr, tanımadım. Tanımadınız? Sən oğlan olsaydın, mən sənin başqa da söhbət edəyərdim. Mənə tanımır ala. Xanım, bu qılma mənim yaxın dostumdur. Bir dənə divizyon elində Monsunda, Türkiyəyə tur paketlər, bir dənə yaxşısından, görün nə edirsiniz, endirimdə olsun. Türkiyə turlarına hal-hazırda 30% də endirim kampaniyası var. Sarı hamısa, gördün, mənə görə necə endirim elədilər? Hala, şəyə görə endirim eləmədilər, elə burada hamıya 30% endirim deyil, içindim özüm gələrdim. Xanım, mənə görə eləməz endirim? Xeyr, hər kəs üçün, bütün müştərilərimiz üçün 30% endirim var. Gördün. Mənə görə eləyib, demir Frosta, mənə görə eləyib. Sponsor Baku Holiday Travel. Gəlin, gəlin. Salam xanım, salam. Nərbala. Nəyini? Mənim sənə bir dənə məsləhətim var. Buyurun. Yəni bir böyük kimi də, bir qaynatanam da, bir aqsaqal kimi. Siz həmişə Bakıya gələndə, birinci gəlin İdə parfuma, buradan ətirlər götürün. Ətirlərini sonra gəlin bizə. Gəlirsiniz bizə, bütün qoyun yiyib basır evi ya, bir yabırçılıqdır ya, bu nədir? Yox, olacaq. Yox, Qədir müəllim, biz hər gün evdən çıxanda ətir vururuq. Hə, balamaz ətiri göstərən qaynatı var. Ətir ata, bu deyə var. Hə, bu aspiritirdir ya, özdə bu ayaqlı üçündür ya, bu üçün dörü ki. Doğrudan. Gələm onda sən. Burada İdə parfumda uşaqlarsın da ətri barda. Doğrudan. Gələm baba, bax. Gələm onda oynadarsan. Mişqadır, balaca. Çox sağ ol, Qədir mənim üçün. Qulanaz, balanaz, vırma ya. Kənddə bunu satarıq. Aç vurun, sən ala bütün iyi başlıq qoyun, ayıb da. Yaxşı, gəl bir damızı vura, qananı satarıq. Partnyor İdə parfümeri.
Oy lələ, oy lələ. Dırnağa bak, kaşa bak. Sən qurban olam. Bu nəyə? Paxmel başçı. Sər-səri saat 7-də bu xaş bir can nə demək? Bu ancaq yiyibçan oğlanlar bilər. Arzularım dilə gəldi yenə. İnsanlar qulaq asın mənə. Sən qurban, qayna, qayna, qayna. Uy, səsə bax, səsə bax. Ay, ölüm itim de, ölüm itim. Bu ne ya? Sersen saat 7'de. Bu şehri havada. Haşla. Hamulet, hamulet, ha yaşasın iyi bir tane oğlanlar, sağ olasın. Dünyada iki tane sevdiğim ses var. Biri putulkadan ki bu rumkaya süzürsün o şırıltı sesi gelir ha. Elə bilirəm şəlale sesidir. İkinci ses de benim dostum Ehtiram Hüseynovun sesidir. Ha bu da iç, kimin sağlığını içim ha bu. Hala bir tane vurum sonra sağlığı fikirləşəm. Ay, bu ne ya? Elə bir 06'ya 98 premium benzin vurdu. Necə getdi ha? Necə getdi? Bu bir yana, bir yana gelin. Oturum gözləyim də buna. Ay, bunun düşməyələri var. Bir yana, bunu da içirəm. Şəxsən ama öz sağlığım. Ay, sinif yoldaşlarımı sağ. Ay, ay. Zaxka, bu ne dert dala, bu bela be, bela, bela. Titan, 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 titan. Hamlet, neyini istersen burada? Gel yıkıl ya. Sabahın xeyir olsun. Sabah? Rajok üzülüm. Necə sən? Xaşın pişməyə gözləyəm. Sən yer yat. Sənin xaşda nə işin var? Qoymuşam akşamdan vamxotozu pişecek. Hələ pişməyinə var, gəl. Hə, hələ gəl, hələ gəl, hələ gəl. Bütün dünya bilir ki, xaş pişirəndə gələk onun böğründə diyanasın. Dünyada iki dənə şey var, bak biri xaşın böğründə diyanmaq lazımdır. Bir yana təzə yeriyən uşağı. Xaşı qoyarsan başsız yanar, təzə yeriyən uşağı da qoyarsan başsız evi yandırar. Eyni şeydir bunlar. Gör, necə xaşın keşində diyanır? Mən apitistan əməliyyat olundum, heç gəlib mənim yanımda belə diyanmırdı, ne balinitsada? Niyə diyanmırdı, gəlib balinitsanəyətində düdüd eləmirdi. Bari çayətdə diyanurdu ne? Mən özəl klinikada qalırdım, oraya heç kimi bıraxmırdılar. O gələn qohumlarım da yeməkləri gətirdilər ha. Bütün o yeməkləri götürdün, oğruydun, onunla araq vururdun. Yaxşı da. Göy bilmirəm. Yaxşı da. Gəl, gələ, yataq, gəl. Ay qız, bir dəqiqə, yani sən nə danışsan? Mən bu xaşı burada qoyum, gedim, girim yerimə. Dü-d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 ü
Uli, bir gün atıyla oğul lotkada çıtan çıtan eğilmişler, üzülmüşler. Bir de lotka deşilir. Bilir. Ve böyle ses gelir. Oğul diyor ki, ata, lotka deşilir, biz gedirik. Bundan pis gün ola bilər. Ata deyir ki, ola bilər oğlum. Ən pis gün odur ki, xaşın ola, arağın olmaya. Külü başıma, daydından dərdim iç git də. Deyənim xaşın yanında gözü ki, pişsin, araq içsin. Belə soxum sənə, boğmalan. Yaxşı da, çəkin sənə, siz də bu, səri. Nə olur, bir tutan tutan elə, bir deyən ki, sabahı xeyr, axşamı xeyr, bayramı mübarək.
Bir de özüm için hazır oluyorum kaç pişene kimi. Bayram ne bayram, bayram. Bir kaynama al. Sen gözleyirsin. Sen kardeşim burada oturup gözleyirsin. Uy ya. On derim ya. Gözümün açsın alım. Sonra onu kucaklayayım. Başlayayım ağlamaya. Beş ya. Kardeşim burada telaşsın. Senin başı bağ, yandık ha. Ne ev, ay, ev yandı ha. Paşa neyseyim var, paşa neyseyim var. Senin başı bağ, haşlanım ev yanmayıp yere sokup. Ne diyorsun haşlanım ha? Haşlanım, ay kızım haş yandı, ev yandı kimi bir şey de. Kaşım yandı. Kaşım yandı, kaşım yandı. Kaşım yandı. Ben neyse hasretle o kaşım özüydü. Bu neyse ben geleceğim. Uzardım Karadağlı kentinde benim dostumu restoranıma. Bir kasa kaşla, 10 tane arak içip uzanırdım asfaltın üstüne. Koyun maşınlar gelsin kessinler. Kaşım yandı, kaşım yandı. Neşeyle başladı hikayemiz. Birimiz de görüldü diğerimiz. Üst baş tuzsuz üreği tertemiz. Ne varamsın ortada bu da biz. Uzardan sizi salamlıyoruz aziz dostlar. Oğlanlarımdan razı sen. Ben ne razıydım? Oğlanlarımdan ne bileyim. Zeli'dir yapışıp kopu razı, narazı dəxil yoxdur. Ben ne razıydım? Obisi dəkidir. Beynidir. Çabab çekir, çabab. Yola gedirsiniz mi bu cavanlarla? Ha, bunlar istedaklar. Allah bunları mənə elə bir ki göydən getirib deyir. Allah'a hamd olsun. Allah adi insanlardan seçir bunları. Yani istedak verir. Yani başka insanlarda milyardlarla insanlar var. Bunlar seçilir. Seçilmişlerdi bunlar. Gel gel.